Takur RS təqdim edir. Subhash Movie Units-in istehsalı Hindistan. Əsas rollarda Mithun Chakraborty, Smita Patil, Mandakini, Shakti Kapoor, Amrish Puri, Om Shiv Puri, Dalip Tahil, Ressam Maruti Rao Kali, Operator Ratu Karmakar, Senari Müəllifi və Rejissor Babar Supash. Mənim sərəncamımla Artsax Silahlı Qüvvələr Bölmələri yaylım raket ateş sistemi ilə Qancaq şəhərini vurmuşlar. Daha böyük şəhərləri vurmağa ehtiyac olarsa, digər şəhərləri vurmağa davam edəcək. O, xəbərdarlıq ateşi idi. Tələbə bizimlə olacaq.